Salam, hər vaxtınız xeyir, aktual veriliş. Efirdə də aktual verilişinin bugünkü qonağı Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Qubad İbadoğludur. Qubad bəy, xoş gəlmisiniz studiyamıza. Xoş gəlmisiniz. Xeyli vaxtdır ölkədə yoxsunuz. Amma yəqin ki, prosesləri izləyirsiniz və elə bir vaxtda ölkəyə gəlmişsiniz ki, yəqin ki, səfər üstə siz yenidən qayıdacaqsınız. İqtisadi sahədə bir gərginləşmə var, devalvasiya var və günü-gündən də bu devalvasiya artmaqda davam edir. Son, yəqin ki, bilirsiniz, dolların məzənnəsi yenidə artıb bu günlərin və bu diqqət çəkən məsələdir. Mərkəzi bank amma deyir ki, bu devalvasiya deyil, bu sadəcə, yəni bu belə davam, yəni bunun devalvasiya olduğunu boyunlarına alınırlar. Siz necə düşünürsünüz? Son baş verənlər nə demək əsas verir? Yəni, əvvəla qeyd edəyim ki, devalvasiya sözünün Azərbaycanca tərcüməsi və mənası dəyərdən düşmədir. Əgər Azərbaycan manatı Amerika Birləşmiş Ştatlarının dolları ilə nəzərdə dəyərdən düşürsə, biz bunu istənilən halda devalvasiya adlandırmalıyıq. Amma bu devalvasiya əvvəlki devalvasiyalardan fərqlidir. Məsələn, keçənləri iki dəfə devalvasiya oldu. 21 fevralda, 21 dekabrda o devalvasiyanı Mərkəzi Bank öz qərarı ilə elədi. Yəni, həmin vəziyyətdə 21 fevraldan 21 dekabr arasında manatın kursu sabit qaldı. Demək olar ki, dəyişmədi. Amma indi o deməli, kontekstdən yanaşanda demək olar ki, devalvasiya hər gün gedir. Çünki indiki halda Mərkəzi Bank kursu saxlamayıbdır. Kursun formalaşmasında kommersiya banklarına sərbəstlik veribdir. Əvvəlki marjanı aradan qaldırıbdır və bu son nəticədə kommersiya banklarının deyək ki, Bakı Bankşarası Valyuta Birjasında dollar alışı və satışı ilə bağlı proseslərdə iştirakı səviyyəsindən asılıdır və son nəticədə də görsənir ki, ölkədə ən ciddi problemlər təbii ki, ölkə valyuta daxil olması ilə bağlıdır. Nə qədər ölkə az valyuta daxil olursa, bir o qədər də mən hesab edirəm ki, devalvasiyanın, yəni ki, manatın dəyərdən düşməsi şiddətlənə bilər. İlin əvvəlidir, ilin əvvəlində hesab edirəm ki, hələ nisbətən tarazlı bir vəziyyət yarana bilər, amma bir neçə gündən sonra yəqin ki, Azərbaycan dövlət büdcəsinə daxil olunmuş vəsaitlər hesabına həm də xərcləmələr gedəcək və indiki halda yeni manatlar dövrəyə çıxacaq və bu manatların dövrəyə çıxması həm də manatın dollara dəyişməsi deməli, ehtimalını artırır və o da dollara tələbatı artıracaq. Məsələ bundan ibarətdir ki, Azərbaycan manatı demək olar ki, etibarını tamam itiribdir və ölkədə vətəndaşlarımız mənim müşahidə elədiyim və gəldiyim qənaət bundan ibarətdir ki, manatla çox az miqdarda vəsait saxlayırlar və xərcləyirlər. Onlar çalışırlar ki, kimisə bir 100 manatı varsa gedir o da dollara dəyişir. Kimisə bir 50 manatı varsa hətta o da gedib dollara dəyişir. Və sabah da gedir, təbii ki, öz xərcini ödəmək üçün onu manata dəyişir. Amma o qədər manat etibarsız valyuta çevrilibdir ki, insanlar hətta cari xərclərini ödəyəcək qədər vəsaiti manatla saxlamaqla ehtiyatlanırlar. Və bunun birinci növbədə qarşısını almaq lazımdır. Nə olsun ki, Rusiyada da rubl dəyərdən düşür və eyni zamanda Türkiyədə də lirə dəyərdən düşür. Amma get Türkiyə dollarla hesablaşmaları biz yalnız valyuta mübadilə məntəqələrində görə bilərik. Demək olar ki, biznesin, istehlakçıların bir-biri arasında, dövlətin onlar arasında, şirkətlər arasındakı bütün hesablaşmalar Rusiyada rublla və eyni zamanda Türkiyədə də lirə ilə gedir. Və orada dəyərdən düşməsinə baxmayaraq, hələ də rubl və lirə əsas ödəniş vasitəsi kimi qalıbdır. Belə olan halda, Kamran bəy, Mərkəzi Bankın müdaxilə eləyib vəziyyəti tənzimləmək imkanları artır. Çünki Türkiyənin Mərkəzi Bankı qərar verirsə, onun təsiri lirəyə olur. Türkiyədəki digər valyutalar olmur. Çünki digər valyutaların Mərkəzi Bankı bağlılığı yoxdur. Digər valyutaların hər birinin öz mənşi ölkəsinin bankına bağlılığı var. Və rubl da onun kimi, Rusiyanın Mərkəzi Bankı rublu dövrədə nə qədər çox əməliyyat olunursa, dövrədə nə qədər çox rubl ödəniş vasitəsi olursa, onda Mərkəzi Bankın vəziyyətə təsir etmək imkanları daha çox olur. Azərbaycanda isə vəziyyət əksinədir. Azərbaycanda depozitlər 80%-ə qədər dollarlaşıbdır, kreditlərin də tərkibində dollarla kifayət qədər yəni payı malikdir. Eyni zamanda həm legal, həm qeyri-legal ödənişlər, əmlak bazarında, avtomobil bazarında dolların həyata keçirilir. Mərkəzi Bank ən mükəmməl qərar qəbul eləsin, ən ideal bir sənət hazırlasın, onun təsiri yalnız dövrəyədə olan manat kütləsinə olacaq. Dövrəyədə olan manat kütləsi də Azərbaycanda hər ay özə ciddi şəkildə sürətlə azalır. Çünki biz veririk pulumuzu, dollarımızı, manatımızı valyuta birjasına, daha doğrusu valyuta məntəqəsinə, deməli, mübadilə məntəqəsinə. Biz manat veririk, dollar alırıq. Həmin o valyuta mübadilə məntəqəsi həmin manatı verir banka. Bank da həmin manatı verir, deyək ki, dollar almaq üçün
Banklararası Valyuta Birjasına. Banklararası Valyuta Birjasında yığılan manat da deməli Mərkəzi Bankın müdaxiləsi nəticəsində gedir Mərkəzi Banka. Mərkəzi Bank da o manatı qablaşdırır, qəşək onu deməli sistemləşdirir, yığır özünün anbarlarına. Beləliklə də manat dövrədən çıxır. Bəzi banklar ümumiyyətlə dollar satışını satış etmirlər. Yəni insanlara dollarları vermirlər. Çünki bankın özünün ehtiyatı yoxdur və bankın eyni zamanda... Əksinə alırlar dollarları, amma bəli, dolları vermirlər. Alırlar və banklar başlayıblar spekulyasiya eləməyə. Tək banklar yox, birazdan dövlət şirkətləri də eləyəcək. Bilirsiniz necədir? Dolları alırlar və satmaqda maraqlı deyirlər. Çünki hər gün dollar bahalaşır. Və onlar başlayırlar məcənnə fərqindən deməli, qazanmağa. İki tərəfli qazanırlar. Alışla satış arasındakı fərqdən də qazanırlar və zaman daxilində məcənnə fərqi dəyişir, ondan da qazanırlar. Banklar spekulyasiya eləyir. Sabahları dövlət şirkətinə, dövlət büdcəsinə vəsait daxil olacaq. Həmin vəsaiti çevirəcəklər dollarlara onlarda. İşə xərcləməyəcəklər, xidmətə xərcləməyəcəklər. Onlar deyəcəklər ki, elə bir ay vəsaiti dollarla saxlayım, sonra manata çevirib başlayaram bu işi görməyə və orada məcənnə fərqindən də onlar qazanacaqlar. Yəni nə qədər ki bu vəziyyət düzəlməyib, belə möhtəkirlik həm bank sektorunda, həm də ki istehsal sektorunda, həm xidmət sektorunda müşahidə olunacaq. Və mən sizə deyim ki, bunu ən çox eləyənlər də elə dövlət şirkətləri olacaq. İndi manat üzə-üzə yavaş-yavaş elə bir ki, tam sona gedir, dibə qədər çökür. Yəni günlükdə biz bunu görürük. Bir manat, iki faizlərdə biz bunu görürük. Hara qədər gedəcək? Vəziyyət bizə nə vəd eləyir? Yaxşı bir şey var mı? Zamana bağlı bir şeydir. Siz deyirsəniz ki, 6 aydan sonra necə olacaq, 1 ildən sonra necə olacaq? Yəni onun bir cavabı var. Bu manat onsuz da davamlı şəkildə dəyərsizləşməkdə davam eləyəcək. Yəni dəyərsizləşməkdə qalacaq. İndi ki, sürətlə nəzərə alsaq ki, növbəti aylarda neftin dünya bazar qiyməti daha da aşağı düşə bilər. Eyni zamanda nəzərə alsaq ki, 2016-cı ildə Azərbaycanın hasilatı 2015-ci ilə müqayisədə ən azı 1 milyon ton azalacaq. Hasilat azalırsa, lap qiymət aşağı olsa da o məbləğdə, o miqdarda biz eyni zamanda valyuta itiririk. Ölkəyə valyuta gətirən başqa bir sahə yoxdur. Bir dənə neft sektorudur, qaz sektorudur. Çünki bunu da ölkəyə neft fondu gətirir, bunu da ölkəyə neft şirkəti gətirir. Neft fondunda, neft şirkətinin də eyni zamanda vəsaitlərin bir qismi daxildə xərclənsə də xaricdə ötərikləri var. Gələn vəsaitlərin bir qismini transfer eləyirlər, Türkiyədə sərmayə qoyurlar, biri Star zavodu tikir, o birisi deyək ki, Azərbaycan hökuməti adından Bakı Tiflis Ərzurumun davamı olaraq TANAP-ın tikintisinə vəsait ayırır. Yəni digər bir tərəfdən valyutanın bir hissəsi demək istəyirəm daxil olandan sonra gedir, bazara girmir. Və bu halda başqa problemlər var. Məsələn, kommersiya banklarının təxminən 6 milyard dolların öhdəlikləri var. Onun vaxtı gələni bu il müəyyən müddətdə ödənişlər tələb eləyir və kommersiya bankları yığdıqları dolların bir hissəsini də öz xarici banklar qarşısındakı öhdəliklərinin yerinə yetirməsinə sərf eləməlidirlər. Dövlət şirkətlərinin xaricdən aldığı kreditlər var. Onlar üçün onlara dollar lazımdır ki, getsin xarici kommersiya bank sisteminə olan borclarını ödəsin. Vətəndaş özü xaricə getmək istəyir, Azərbaycan manatı heç yerdə ödəniş vasitəsi deyil və ona görə manatını dəyişməlidir, özü ilə valyuta götürməlidir. Biri uşağının təhsili üçün valyuta göndərir, başqası istirahəti üçün valyuta göndərir və hamısı bu faktorlardan asılıdır. Və bu faktorlar da Azərbaycanda getdikcə şiddətlənir, təsir imkanları genişlənir. Bir digər tərəfdən də bunlar rəsmidir. Bunları biz görürük, bunları nəzarət edirik, bank vasitəsilə gedir, gömrük vasitəsilə gedir. Amma eyni zamanda qeyri-legal şəkildə ölkədən valyuta çıxarılması prosesi sürətlənir. Və belə olan halda manatın məcənnəsindəki sabitliyi bərpa etmək çox çətindir. Bəzən deyirik ki, Mərkəzi Bank bunu edə bilər, əslində Mərkəzi Bank bunu edə bilər o halda ki, iqtisadiyyatımız ölkəyə valyuta gətirsin, Mərkəzi Bank da valyuta ilə işləsin. İndiki halda ixracatımızdan daxil olmalar kəskin şəkildə aşağı düşür. Və hesab edirəm ki, müəyyən müddətdən sonra, yəni manatın 2 manatın 1 dollar səviyyəsində olması, hətta 3 manatın 1 dollar səviyyəsində olması, yəni bunlar ehtimal olunur və hətta ora qədər. Təbii, bu proses indiki halda qarşısını almaq mümkün deyil yəni. Qarşısını almaq üçün gərək biz elə Azərbaycanın indiyə qədər qazandığı valyutaları manatın sabitliyinin qorunmasına xərcləyək. Və bu da düzgün yoldur. Bu da elə bir ki, havaya güllə atmaq kimi bir şeydir. Yəni ki, valyuta indiyə qədər biz belə baxsaq ilin əvvəlindən ilin sonuna qədər təxminən bir deyim də sizə bir 7 milyard dolları biz elə bir ki heç nədən xərcləmiş, amma 7 milyard dollar investisiya getsəydi
yəqin onun bir əlavə dəyəri var idi. Nə qədər iş yeri deməkdir, nə qədər dövlət büdcəsinə vergi daxil olması deməkdir. Yəni bu da bir düzgün yoldur. Bilirsiniz, itirilmiş imkanlar, onu biz dəyərləndirməliyik. Bunu niyə vaxtında eləmədiniz? Axı vaxtında biz də deyirdik ki, Azərbaycan manatının möhkəmlənməsi ixracatı daha pis vəziyyətə salır. Çünki ixracatçılar məzənnə fərqindən itirirlər. Manatı ucuzlaşdırmaq lazımdır. Vaxtında deyirdik ki, bu devalvasiya dünya bazarında neftin qiymətlərinin yüksək olduğu şəraitdə daha düzgün olardı. Məsələn, demirəm ki, Qazaxıstan yaxşı vəziyyətdədir, amma Qazaxıstanda birinci devalvasiya 2014-cü ilin fevralında oldu. Bəli, bəli. Amma Azərbaycanda bir il sonra onu elədilər. Qazaxıstan onu eləyəndə dünya bazarında neftin qiyməti kifayət qədər yüksək idi. Qazaxıstan iqtisadiyyatı, Rusiya iqtisadiyyatı, Azərbaycan iqtisadiyyatı ilə müqayisədə daha çox şaxələnibdir. Onlarda yalnız neft şirkəti, qaz şirkəti ölkəyə valyuta gətirmir. Onlarda qızıldan, misdən, digər dağ mədən sənayesindən də ixracat var. Eyni zamanda onların məhsulları yüngül sənayeyə yeyinti ölkədən kənara çıxarılır. Yəni, ölkəyə valyuta gətirilməsini təmin edən çox salih şirkətlər var. Biz Azərbaycan olaraq qalmışıq dövlət neft fondu ilə dövlət neft şirkətinin elə bir ki, ümidinə ki, bunlar da dünya bazarında neftin qiyməti ucuz olandan sonra, hasilat aşağı düşəndən sonra, təbii ki, bunlar da özləri neft hasilatını artırmaq imkanlarına malik deyil. Çünki konsorsium bu istiqamətdə, onsuz da planlaşdırıldığı kimi, hasilata nəzarət eləyir və vəziyyət də gəlib çıxıb bu indiki hala. İndiki halda da istihadlar getməlidir, ixracat stimullaşdıran paketlər olmalıdır, dövlət bəzi ixrac xərclərini özlərinə götürməlidir. Məsələn, götürək Türkiyədə. Türkiyədə Azərbaycan şirkəti, Türkiyə şirkəti gəlib Azərbaycanda fəaliyyət göstərirsə, Kəmran bəy, onun buradakı icarə xərclərinin 50%-ni Türkiyənin Qalxınma və İqtisadiyyat Bakanlığı deməli, ödüyür. Çünki onun marağı var ki, həmin şirkət gəlsin burada, malını satsın və yaxud da həmin şirkət burada valyuta qazansın, göndərsin Türkiyə. Türkiyənin milli şirkəti gedir xaricdə hər hansı bir sərgidə iştirak edirsə, Türkiyənin milli şirkətinin sərgiyə getməklə bağlı xərclərinin 80%-ni dövlət qarşılayır. Bizimkilər ixracatdan da vergi tuturlar, ixracatdan vergi bir yana dursun, düzdə ixracat vergidən azaddır, amma görürsən ki, qeyri-rəsmi olaraq ödənişlər eləyirlər. Kimki kartofunu aparıb xaricdə satmaq istəyir, ona da problem yaradırlar. Kimsə meyvəsini aparır, ona da problem yaradırlar. Bu, belə olanda da ölkəyə valyuta gəlməyəndə vəziyyət daha da gərgin olur. Ona görə bir paket olmalıdır ixracatın stimullaşdırılması ilə bağlı. Bir paket olmalıdır sahibkarlığın liberallaşdırılması ilə bağlı. Çünki ixracatın əsasını buradakı sahibkar təşkil edir. Bu sahibkarın burada istehsalı olmasa, dünya bazarına, region bazarına, onun tələblərinə uyğun olan malı olmasa, onu ixracatı stimullaşdırmağa dəyilmir. Nəyə aparıb satacaqlar? Bu iki paketin iqtisadi sektorda deyirəm. Mülkiyyətlə bağlılığı var, istihadlar orada getməlidir, qiymətlə bağlılığı var, liberallaşma ilə bağlılığı var və bunları həyata keçirən orqanda dövlətin iqtisadi siyasətini nəzarət eləyən, onu idarə eləyən ayrı-ayrı nazirliklərdir və dövlət komitələridir. Onların da hərəsi bir neçə, bir də yox, bir neçə biznesə himayədarlıq eləyirlər, nəzarət eləyirlər, biznesin sahibləridirlər. İndi tutaq ki, dedik ki, gedirik istihadlara, sabahları bunlar fikirləşəcək ki, bu istihadlar mənim biznesimin ziyanladı, çünki rəqabəti dəstəkləsək, ölkədə gəlirlər artıq ayrı-ayrı şirkətlər arasında bölünəcək və mənim şirkətimin gəlirləri azalacaq. Bu adamlarla istihad aparmaq olar. Bunlar hamısı oliqarx nazirlərdir və yaxud da dövlət komitələridir. Uzaqlaşdırılmalıdır yəni? Mütləq uzaqlaşdırılır. Ya biznesdən uzaqlaşdırılmalıdır, ya da siyasi hakimiyyətdən. Ümumiyyətlə, islahatların olacağını inanmışsın? Bilirsiniz, başqa variant, başqa alternativ görmürəm də. İslahatlar olmasa biz Azərbaycanın iqtisadiyyatını, iqtisadiyyatda bilirsiniz, məsələlər belədir ki, əgər çökmə başlayırsa, dağılma başlayırsa, bu zəncirvari prosesə çevrilir. Yəni, bu sektorun birini ayrılıqda, muxtar şəkildə qorumaq mümkün deyil ki, neft sektorunda qiymətlər aşağı düşüb, başqa sektorda inkişafımız olacaq. Mümkün deyil, hamısı birbirinə əlaqəlidir. İnşaatı da ondan əlaqəlidir, kənd sərvatı da bundan əlaqəlidir. Əgər olmayacaqsa, onda hökumət çox pis, ağır mali durumuna məruz qalacaq. Çünki büdcənin doldurulmasına ehtiyac var, büdcədən sosial proqramlara pul getməlidir. İndi bilirsiniz nə baş verəcək? Tutaq ki, iş yerləri getdikcə bağlanır. Və iş yerləri bağlandıqca əmək bazarında gərginliyi artırdı. Yəni ki, ixtisaslı işçilərdir, gedirlər əmək bazarına. Əvvəl bir işə 10 nəfər iddiaçı idi. İndi bir işə olacaq 100 nəfər iddiaçı.
Əvvəl yenə 10 nəfərə 500 manat təklif edirdilər işçini işə götürəndə, arasından seçəndə. İndi görəcəklər ki, o qədər iş axtaran var ki, deyəcəklər ki, buna niyə 500 manat verirəm, elə bir 300 manat verib, yüzü durub növbəyə. Yəni, ölkədə əməyin dəyəri də düşəcək. Ona görə hökumətin üzərinə böyük vəzifələr. Bununla paralel bahalaşma da davam edir hazırda. Bu günləri biz artıq sosial şəbəkələrdə də bunu görmüşsünüz. Hamı siqaretin bahalaşmasından danışır və digər məhsulların da qiymətləri qalxıb. Buna, yəni bunların hamısının qarşısını almaq üçün nələr etmək lazımdır? Yəni, bu alaşmanın qarşısını almaq mümkün deyil mi? İtxara əvəz edən iqtisadiyyatımız olmalıdır. Prezidenti həmişə aldadırdılar. Yəni, iki tərəfdən zərbə dəyilsin. Yalan məlumatlar verirdilər ki, ki, Azərbaycan yağ istehsalının 85%-ni özü təmin edir. Azərbaycan, nə bilim, süd istehsalının 90%-ni özü təmin edir. Bu məlumatların heç bir iqtisadi əsası yox idi axı. Vaxtında bu məlumatlar düzgün olmadı. Vaxtında bu məlumatlarla dövlət başçısını yalan məlumatlandırdılar. Və nəticəsi də nədən ibarət oldu? İndi, bilirsiniz, indi ölkəyə yağ gətirmək üçün dollar lazımdır. Mən demirəm ki, o yağ gətirənin qiyməti bahalaşdırmasını normal qəbul eləmək olar. Əgər xərclərini nəzər alırsa, öz biznesini qorumaq üçün müəyyən gəlir əldə eləmək istəyirsə. Amma bəzən görürsən ki, su istifadə edənlər də olur. Özə mən sizə deyim ki, Kamran bəy, birinci devalvasiyada sahibkarlar düşünürlər ki, yəni bu indi baş verdi, bundan sonra yəqin ki, vəziyyət normallaşar. Onlar qiymətləri çox bahalaşdırmadılar. Birinci devalvasiyadan sonra hökumətin müdaxiləsi oldu. Hökumətin müdaxiləsi də effekt verdi. İkinci devalvasiyadan sonra nə hökumətin müdaxiləsi effekt verdi. Avropa oyunlarına bitənə qədər demək olar ki, bahalaşma olmadı. İkinci devalvasiyadan sonra nə hökumətin müdaxiləsi effekt verir, nə də ki, sahibkarlar əvvəlki kimi, belə deyək ki, qiymətlərin artımını müəyyən müddətə ertələmək fikrində olmadılar. Sahibkarlar gördülər ki, bu artıq davamlı prosesdir və bu proses onların biznesini məhv eləyəcək. Ona görə vəziyyətdən çıxış yolu üçün elə devalvasiya nə qədər olubsa, deyək ki, 48% olub, bunlar 50% qiyməti artırdılar. Qiyməti də artıranlar kimdir? Ölkəyə ərzaq gətirən kimdir ki? Qiyməti artırmadılar, məhsullarını yığışdırdılar. Bugün də biz marketlərdə həmin məhsulları tapa bilmirik. Yoxdurlar. Qıtlıq da olacaq, çünki o məhsulların ölkəyə gətirməsi ilə məşğul olan şirkətlərin bəziləri artıq xərclərini ödəməsə, gərili olmasa, onu hansı marağla ixrac eləməlidir. Amma eyni zamanda mən bilirəm ki, ən böyük problem də ondan bağlı olacaq ki, bilirsiniz, istehlak bazarında demək olar ki, bütün məhsullar hamısı ixal məhsullarıdır, çox az miqdarda yerli məhsullar var. Yəni, hətta biz Azərçayı, Azərbaycan çay adı ilə ixrac edirik, amma məlum olur ki, çay da xaricdən gəlir, onun qutusu da xaricdən gəlir. Sadəcə burada paketlənir. Burada paketlənir və sonra da biz aparırıq Mərkəz Asiyada və haradasa başqa yerdə satırıq. İndiki halda, məsələn, Rusiya ilə mən Azərbaycanda müqayisə edirəm, niyə Rusiyada rubul əsas vasitədir, niyə Rusiyada iqtisadiyyat 4% aşağı düşübdür, amma İnsanlar bu qədər qiymətlərin bahalaşmasını müşahidə eləmirlər. Çünki Rusiyada qiymət bahalaşması paralel olaraq rublun dəyərdən düşməsi ilə eyni səviyyədə deyil. Bizdə demək olar ki, qiymət bahalaşması manatın dəyərsizləşməsindən daha üstün səviyyə ilə artır. Ona görə ki, yerli istehsalı var. Ona görə ki, yerli istehsalı var və bizdə ən böyük problem ondan ibarətdir ki, biz vaxtında ixal əvəz edən yerli istehsal da qurmadıq. İndi qazandığımız valyutanda ödəyəcəyik xarici şirkətlərə ki, ölkəmizə mal versin. Ölkəyə gələn mal da dollarla gəlir, manata çevirəndə də əvvəlki ilə müqayisədə 1-2 dəfə, 3 dəfə artım orada ifadə olunur və o da qiymətdə maddiləşir. Belə olan halda da əhalinin də əmək haqqları eyni səviyyədə qalıbsa və iş yerlərini itiribsə, onların dolanışığı çətinləşir. Yəni, bu çox sadə bir şeydir və biz bu günlər yalnız əmək haqqımıza görə itkilərə məruz qalmırıq, zərər çəkmirik. Həm də bahalaşmaya görə. Həm də bahalaşmaya görə əlavə xərclərimiz yaranıb. İndi oturmuşuq bir evdə, bir mənzilimiz var, bir mülkümüz var, bir torpa sahəmiz var, o da dəyərdən düşür. Sürdüyümüz avtomobil də dəyərdən düşür. Yəni, hər tərəfli zərbə edir. Hər tərəfli burada itirən, təbii ki, sadə Azərbaycan vətəndaşıdır. Və ona görə də mən özüm də sahibkarlara müraciət elədim ki, nəzərə alın, qiymətlərin belə çox bahalaşmasına getməyin və qiymətlərin çox bahalaşmasının qarşısını almaq üçün monopoliyalar yığışdırmaq lazımdır. Çünki bu qiymətdə maddiləşən xərclərdən biri də gömrükdə gələndə ödədiyi əlavə ödənişdir. Eyni zamanda
burada yoxlama orqanlarına verdiyi rüşvətdir. Onlar hamısı qiymətə girir və istehlakçıdan çıxarır. Heç olmasa o xərcləri qiymətdən çıxarda bilsək və sahibkarın da insafı olsa, ədaləti olsa, bu xərclərin fərqini ilə deyək ki, devalvasiyanın yaratdığı xərci kompensasiya eləyə bilər və qiymətlər də artmaz. Və ona görə hökumətdən də kifayət qədər görüləsi işlər tələb olunur və sahibkar da bir azərbaycanlı kimi bu vəziyyəti dəyərləndirməlidir. Məsələn, mən sahibkarlara eyni zamanda müraciət eləmək istəyirəm ki, işçilərin bu fürsətdən faydalanıb əmək haqlarını azaltmayın. Çünki bu dəqiqə istənilən işçinin işçilərdən çıxamamaq asandır. Çünki bilir ki, qapının ağzında yüzlərlə işsiz dayanıbdır. Və ona, bəli, ona təklif eləsə, indiki işçinin aldığı əmək haqqının 50%-ni o da gəlib o işi görəcək. Dünya birjalarını yəqin ki, izləyirsiniz. Çox maraqlı proseslər də baş verir. Ötən gün Bloomberg agentliyində, yəni orada birdən-birə manat, 1 manat dollar, 1 manat 5 qəpik səviyyəsinə indi sonra qalxdı. Və digər rəqəmlər də olub, mən bu təsdiqini bilmədiyim üçün söyləmək istəmirəm. Bunu iki cür izah edənlər var. Biri texniki səhv, ikisi isə ölkədə baş verən bu pul çıxarma əməliyyatlarında maxinasiyalar kimi qələmə verirlər. Siz necə düşünürsünüz? Bu texniki səhv hadisə baş verəndən deyək ki, devalvasiya baş verəndən bir gün sonra ola bilər, iki gün sonra ola bilər. Azərbaycanda sonuncu devalvasiya dekabrın 21-də baş veribdir, 20 gün keçib üzərindən. Yəni, bütün dünya da bilir ki, Azərbaycan manatının məzənnəsi hansı səviyyədədir. Sadəcə, görünür ki, bu həqiqətən də burada bir möhtəkirlik var, bir maxinasiyalar var. Çünki O göstərici bütün beynəlxalq hesablaşmalarda əsas göstəricidir. Beynəlxalq hesablaşmalar həmin məzənnəyə uyğun olaraq ödənişlər eləyirlər. O baxımdan çox qəribədir ki, Mərkəzi Bank bununla bağlı izahat verilir və düşünürəm ki, əlavə bəyanata ehtiyac var. Mütləq izahat verilməlidir. Çünki söhbət Azərbaycan deməli, manatının məzənnəsi üzərində manipulyasiyadan gedir. Neftin qiyməti dünya bazarında getdikcə enir və son günlər ən rekord göstəricilər 32-yə qədər düşmüşdü, 33-dür son olan 33-34 arasında dəyişir hazırda. Və neftin qiymətinin bəzi ekspertlər 20 dollara qədər enəcəyini bildirirlər, bəzi ekspertlər isə, daha doğrusu hökumət yönümlü ekspertlər isə hələ də ümidin olduğunu bildirirlər. Xüsusən də bu Ərəbistan və İran arasında olan gərginləşmədən sonra bunu neftin yenidən dünya bazarında qiymətinin qalxacağını proqnozlaşdırırlar. Siz nə düşünürsünüz? Yəni, əvvəl o gərginlik hələ, belə deyək ki, güc müstəvisinə keçməyibdir. Hələ ki, söz və diplomatiya kontekstindədir və isə hesab eləmirəm ki, ciddi təsirləri olsun. Həm də ki, qiymət azalmağa meyillidir və bu azalma davam eləyəcək. Amma ola bilər ki, 20 dollara qədər azalmasın, deyək ki, 30 dollara qədər azalsın. Amma istənilən halda qiymət yəqin ki, ilin birinci yarısında bugünkü səviyyə ilə müqayisədə aşağı olacaq. Bəlkə də elə bütün sizin dediklərinizdən də əsas götürərək Dünya Bankı Azərbaycanla bağlı proqnozlarını açıqlayıb, proqnozlar heç də yaxşı şeylər vəd eləmir. Mən tanış olmuşam, yəni hələ o nikbin proqnozlardır. Çünki pozitiv, ümumdaxili məhsulun pozitiv yekununu veriblər, 0,8%. Ümid eləyək ki, ilimizi həqiqətən müsbət nəticə ilə başa vuracaq. Amma bunun üçün hökumətin qarşısında birinci növbədə kifayət qədər həlli vacib vəzifələr durur, təxirə sarılmaz tədbirlər həyata keçirilməlidir. İndiki halda təbii ki, mən də istəyərdim ki, Dünya Bankının proqnozu özünü doğrulsun. Ən azı 2016-cı ildə biz müsbət yekundan başa vuraq. Amma siz deyəsən, bir qədər pesimistsiniz. Mən həmişə nikbinəm. Yox, bu məsələ nəzərdə. Bu məsələ, bilirsiniz, mən iqtisadi vəziyyəti dəyərləndirib, bu mövcud o fəal olan faktorların təsirini analiz eləyib, belə bir qənaətə gəlirəm. Təşəkkürümü bildirəm Qubad bəy. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün eyni zamanda bu vaxt çərçivəsində, yəni bizə vaxt ayırdığınız üçün xüsusi təşəkkürümü. Çox sağ olun, mən də sizə minnətdaram dəvətinizə görə. Sağ olun. Qonağımız Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Qubad İbadoğlu idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək.